Kanalımıza hoş gelmişsiniz. Dünyada ve ülke daxili haberlerden haberdar olmak için kanalımıza abone olup bildiriş zengini aktiv etmeyiniz xayiş olunur. Dekabrın 10-unda keçiriləcək vətən müharibəsində qələbəyə həsr olunmuş hərbi parada hazırlık məşqləri davam edir. Bununla bağlı Müdafiə Nazirliyi məlumat yayıb. Azadlıq meydanında keçiriləcək hərbi paradda 3000 nəfərdən artıq şəxsi heyət, 150-yə dək hərbi texnika, o cümlədən silahlanmaya yeni qəbul edilmiş müasir hərbi texnika, raket və artilleriya qurğuları, hava hücumundan müdafiə sistemləri, eləcə də hərbi gəmi və katerlər nümayiş etdiriləcək. Paradda həmçinin vətən müharibəsi zamanı Azərbaycan ordusunun darmadağın etdiyi düşməndən ələ keçirdiyi hərbi qənimətlərin bir qismi də nümayiş olunacaq. Biz 3840 metrlik Mirov dağını keçəndə Kəlbəcərin nəfəs kəsən gözəlliyi məni heyrətə gətirdi. Yeni Sabah.az xəbər verir ki, bunu İran əsilli məşhur fransalı jurnalist Rıza Diqqət öz Facebook səhifəsində yazıb. O bildirib ki, bölgədə keşişdə dayanan Azərbaycan əskərləri ona müharibəni və buranın erməni qoşunları tərəfindən 30 ilə yaxın işğalda saxlanılmasını xatırladıb. 1993-cü ildə 10 minlərlə dinç sakin qaçqına çevrildi. Soyuq qış günündə onlar bu dağları keçmək məcburiyyətində qaldı. Erməni əskərləri onların əşyalarını, qadınların zinət əşyalarını, ayaqqabılarını alırdı. Sağ qalmaq üçün onlar dağ aşmalı idilər, amma yalın ayaqla bu ölüm hökmünü bərabər idi. Bölgə yenicə azad edilib və ermənilər buranı evləri yandırmaqla, təbiəti məhv etməklə və heyvanları öldürməklə tərk edib. Mən Murov dağına ona görə getdim ki, bütün baş verənləri və sadəcə təbiətin sonsuz gözəlliyini seyr edim. Hazırda Rusiya və Türkiyə arasında monitoring mərkəzinin təşkili məsələləri üzrə danışıqlar prosesi başa çatır. Azərbaycanla razılıq əsasında mərkəzin olacağı yer müəyyən edilib. Mərkəz Ağdamda yerləşəcək. Yeni Sabah.az xəbər verir ki, bu barədə Vesnik Kafqaza nəşri məlumat yayıb. Ağdamdan Türkiyə hərbçiləri müqavilənin yerinə yetirilməsinə dronlar vasitəsilə nəzarət edəcəklər. Müşahidə əsasən erməni əhalinin yaşadığı ərazilərdə aparılacaq. Ermənistan müxalifəti başnazir Nikol Paşinyana istifaya getmək üçün dekabrın 8-nə qədər vaxt verib. Redaktor.az xəbər verir ki, bu barədə erməni mətbuatından bildirilib. Biz çərşənbə axşamı 8 dekabr saat 12:00-a qədər vaxt veririk ki, Nikol Paşinyan öz komandası ilə bu məsələni müzakirə etsin və istifaya getsin. Əks təqdirdə Ermənistanın bütün ərazisində vətəndaş itaətsizliyi aksiyalarına başlanılacaq. Deyə Daşnakstunun rəsmisi İşxan Saqatelyan bugün Paşinyanın iqamətgahı qarşısında keçirilən mitinqdə deyib. Nikol, bu sənin hökumət bağında son saatlarındır. Saqatelyan qeyd edib. Ermənilərin xislətini tarixdən ən yaxşı qarşılılar bilir. Yeni Sabah.az xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Türkiyədə Sarqamış-Xorasan yolunun açılışındakı çıxışında deyib. Erdoğan bildirib ki, Qarabağdakı zəfərdən ən çox qazanan bölgələrdən biri də Türkiyənin Qars vilayəti olacaq. Azərbaycanlı qardaşlarımızın qətiyyətli mübarizəsi nəticəsində Dağlıq Qarabağda Azərbaycan bayrağı qürurla dalğalanır. İnşallah Naxçıvan ilə Azərbaycan arasında quru yol və dəmir yolu bərpa olunduqdan sonra Azərbaycanla birbaşa əlaqəyə sahib olacaq. Bu əlaqələrdən ən çox faydanı görən yerlərin başında Qars gəlir. 30 illik işğalın ardından Azərbaycan öz torpaqlarına qovuşmanın haqlı sevincini yaşayır. Yunanistan, Misir, Fransa, Birləşmiş Ərəb Əmirlikləri və Cənubi Kipr Şərqi Aralıq dənizində birgə hərbi təlimlər həyata keçiriblər. Redaktor.az xəbər verir ki, təlimlərdə dəniz və hava qüvvələrinə aid gəmilər, döyüş təyyarələri və digər hərbi avadanlıqlar sınanılıb. Sözü gedən təlimlər 2017-ci ildən bəri Yunanistan, Misir və Cənubi Kipr tərəfindən həyata keçirilirdi. Bu il təlimlərə Fransa və Birləşmiş Ərəb Əmirlikləri də qatılıb.
Misir Baş Qərargahının sözcüsü Twitter hesabında Medusa 10 adı verilən hərbi təlimlərdən maraqlı fotolar paylaşıb. Yunanistan Baş Qərargah rəisi Konstantinos Floros da təlimlərlə bağlı tweet paylaşıb. Twitter mesajının son cümləsi diqqət çəkib. O, Türkiyəni birbaşa hədəf alaraq, Şərqi Aralıq dənizindəki təhlükəsizliyi və sabitliyə güclü bir mesaj deyə bildirib. Paşinyan Rusiyanın silah sənayesini tənqid edib. Yeni Sabah Nöqtaz xəbər verir ki, Ermənistanın baş naziri Paşinyan bugün xalqa video müraciətində müharibədəki məğlubiyyəti zamanında alınmış silahların effektsizliyi ilə əlaqələndirib. Bildirib ki, OSAAK Zenit raket sistemlərinin səmərəsizliyi ucbatından hava hücumlarını dəf etmək mümkün olmayıb. Müharibə zamanı göyləri qoruyan sistem işləmədi. Deyən Paşinyan bu sistem üçün Rusiyaya 42 milyon dollar ödənildiyini xatırladı. Müzik 44 günlük müharibədə sağ qalan və döyüşdən qaçıb meşələrdə gizlənən düşmən əsgərlərindən bir qrupu Hadrut ətrafındakı meşəliklərdə gizlənir və xilas olmağa can atır. Yeni Sabah Nöqtaz bildirir ki, erməni kütləvi informasiya vasitələrinin xəbərlərinə görə bu haqda müxalif, çiçəklənən Ermənistan fraksiyasından olan deputat Nayirə Zöhrabyan danışıb. O bildirib ki, övladları döyüşlərdə itkin düşmüş valideynlərlə müntəzəm olaraq görüşür. Həmin valideynlərdə sübutlar var ki, övladları Sağdır və Hədrud ətrafında Vəng kəndinin yaxınlığında meşəliklərdə gizlənirlər. İtkin düşmüş əsgərlərdən biri David Adumyanın anası əmin edir ki, təxminən gün əvvəl meşədə gizlənən əsgərlərimiz Dağlıq Qarabağda 911 xilas etmə xidmətinə zəng vura biliblər və meşədə olduqlarını deyiblər, kömək istəyiblər. İnternetdə artıq 2 gündür ki, meşələrdə mühasirəyə düşən əsgərlərimiz haqda video yayılır. Onlara təcili kömək lazımdır, Zöhrabyan bildirib. Deputatın sözlərinə görə Dağlıq Qarabağdakı qondarma rejim bu haqda Rusiya sülh məramlılarının komandanı Rüstəm Muradova bildirib və axtarış işləri başlayıb. Ermənistanın keçmiş prezidenti Robert Koçaryan 2-ci Qarabağ müharibəsi barədə danışıb. Bu barədə News.com məlumat yayıb. Ermənistanın sabiq prezidenti Azərbaycan ordusunun olduqca professional hərəkət etdiyini də etiraf edib. Cəbrayıldan piyada daxil oldular. Hadrutu götürdülər, oradan Füzuliyə daxil oldular. Füzulidən bütün əsgərin alt bölgəsini və ətraf kəndləri keçərək irəlilədilər. Və bütün bu müddət ərzində yerlərdə müdafiə xətlərinin qurulması bir neçə həftədən çox çəkmədi, dayanmadılar. Buna heyrət etməyə bilmirik. Heç bir yerdə müqavimət göstərə bilmədik. Bəzi əməliyyatlardan danışıldı, hətta Eraik Arutyunyan millət vəkilləri ilə görüşü zamanı dedi ki, həmin ərazilərdə əməliyyat hazırlayırıq, qüvvələr toplanıb. Niyə heç nə etmədiniz? Buna cavabımız olmalıdır. Şuşa ilə bağlı isə çox sualım var. Hərbi ekspertlər belə orada nə baş verdiyini başa düşmür. Azərbaycan ordusuna Şuşaya necə daxil olduğunu hələ də anlaya bilmirəm. Robert Koçaryan çıxışının davamında danışıqların lazımi şəkildə aparılmadığını, hakimiyyətinin doğru addımlar atmadığını da bildirib. Qələbəmizin əldə edilməsinə görə şəhidlərimizə borcluyuq. Artıq Azərbaycan üçün yeni mərhələ başlayır. Bu mərhələdə şəhid ailələrinin və eləcə də qazilərimizin sosial təminatının daha da gücləndirilməsi əsas prioritetlərdən olacaq. Yeni Sabah Nöqtaz xəbər verir ki, bu sözləri millət vəkili Vüqar Bayramov deyib. O bildirib ki, hazırda şəhid ailələrinin sosial təminatının gücləndirilməsi üçün 20 istiqamət üzrə birbaşa ödənişlər və güzəşlər həyata keçirilir. Bura şəhid ailələrinə 11 min manatlıq sığorta ödənişindən başlayan, şəhid ailələrinə xərclənən vəsaitin müvafiq mərkəzi və yerli büdcələr, pensiya və müavinətlərə çəkilən xərclərin isə Dövlət Sosial Müdafiə Fondu və Dövlət Büdcəsi hesabına yalnız nağdsız qaydada ödənilməsinə dək müxtəlif tədbirlər aiddir. Yeni mərhələdə şəhid ailələrinin üzvləri və qazilərimizin işlə təmin olunması da sosial siyasətin əsas hədəflərindəndir. Özünə məşğulluq və digər sosial proqramlarda şəhid ailələrinin üzvləri və qazilərimizə üstünlük veriləcək, kvotalar artırılacaq.
Məşğulluğa yönəlik sosial proqramlarda şəhid ailələrinin üzvləri və qazilərimizin iştirakının daha da genişləndirilməsi üçün həmin vətəndaşlarımızı xüsusi güzəşli kateqoriya olaraq ayrıca qeyd edilməsi məqsəd uyğundur. Bütövlükdə ölkəmiz üçün başlayan yeni mərhələdə şəhid ailələrinin üzvləri və qazilərimiz üçün dövlət proqramları ilə yanaşı, fərqli ictimai təşkilatların reallaşdırdığı layihələrin də genişləndirilməsinə ehtiyac var. Bu, hər birimizdən xüsusi diqqət və qayğı tələb edir. Mütəxəssislər Azərbaycanda koronavirusa yoluxma, eləcə də koronavirusdan ölüm hallarının səbəbinin artmasının səbəblərindən biri kimi insanların özünü müalicə cəhdlərini göstərirlər. Yeni Sabah Nöqtəz xəbər verir ki, bir çox insanlar koronavirusa yoluxduqları zaman bunun mövsümü xəstəlik sayılan qrip olduğunu zənn edərək, həkim nəzarəti olmadan özləri özlərini müalicə etməyə çalışırlar. Nəticədə də mütəxəssislərin dediyi kimi, virusa yoluxan şəxsin səhhəti daha da pisləşir və o həkimə gecikmiş halda müraciət edir. Bütün bunlar isə COVID-19-a yoluxan şəxslər arasında ölüm hallarının artmasına da səbəb olur. Təbibdən trendə verilən məlumata görə bu iki infeksiyanın bir çox oxşar simptomları olsa da ciddi fərqləri də mövcuddur. Qrip və koronavirus arasındakı ilk əhəmiyyətli fərq odur ki, qripin simptomları daha sürətli yayılır. COVID-19-a yoluxma zamanı insan əvvəldə özünü sadəcə biraz narahat və zəif hiss edə bilər. COVID-19-un simptomları yüksək hərarət və ya üşütmə, öskürək, nəfəs darlığı və ya nəfəs almaq çətinliyi, yorğunluq və zəiflik, əzilə və ya bədən ağrısı, baş ağrısı, qoxu və dad itkisi, boğaz ağrısı, burun tutqunluğu və ya axması, mədə ağrısı, ishal, ürək bulantısıdır. Qripin simptomları isə öskürək, yüksək hərarət, boğaz ağrısı, burun tutqunluğu və ya axıntısı, əzilə və ya bədən ağrısı, baş ağrısı, yorğunluqdur. Oxşarlığın çox olması səbəbindən xəstəliklərin müəyyən edilməsi çətinləşə bilər. Tövsiyə olunur ki, hər hansı yoluxma əlaməti hiss etdikdə insanlar özlərini təcrid etsinlər və dərhal mütəxəssislərə müraciət etsinlər.